Həzin bir yağış yağırdı. Qocaman aktrisa müqəddəs məbəd adlandırdığı Azərbaycan Dövlət Akademik Dram Teatrına tələsirdi. Burada onu əziz, unudulmaz rolları gözləyirdi. Teatrda onu geniş tamaşaçı kütləsi, xalq gözləyirdi. Özündə qəribə yüngüllük, yumrahlıq hissedirdi. Fatma xanım elə gəlirdi ki, bu mavi yaz səhərinin təmizliyində, bu işıqlı nurlu həzin yağışın durluğunda yüz illərlə, min illərlə gedəcək. Ona elə gəlirdi ki, bu əbədi bir gedişdir, əbədi bir yol. Dayandı, gülümsədi, astadan pıçıldadı. Əlbəttə, bu yolun sonu yoxdur. Xalqın ürəyindən keçən əbədi yoldur. Yolçu yolda gərək. Günlərin bir günü Azərbaycan səhnəsi göylərindən bir parlaq ulduz düşdü. Düşdü deyəndə ömrünü yaşayıb harasa axdı. Samanın qaraya çalan göylüyündə işıqlı bir solaq qaldı. Bu işıq solağı yaddaşlardan keçdi. Fatma qədrini əbədilik yaddaşlara yazdı.